Tovuzda baş veren ermeni təxribatına dünyanın müxtəlif ölkələrində yaşayan məşhurlar da reaksiya veriblər. İlk paylaşımlardan biri Instagram sosial şəbəkəsində milyonlarla izləyicisi olan xalq artisti Emin Ağalarovdan gəlib. Ağalarov paylaşımında Ermənistana təcavüzkər siyasətindən əl çəkməklə bağlı çağırış edib. Paylaşım edən digər müğənnilər Cavid Hüseynli, Navai kimi tanınan Nəvai Bəkirov, Bəxtiyar Əliyev, Cah Xalib kimi dünyada məşhurlaşan Bəxtiyar Məmmədov, Hamali adı ilə tanınan 27 yaşlı məşhur repçi Aleksandr Əliyev son günlər şəhid olmuş hərbçilərimizlə bağlı paylaşım edənlər siyasındadır. Əlavə olaraq Vilayət Niftəliyev, Elvin Əliyev, duetləri ilə dillər əzbəri olan Rauf və Faiq Mirzəyev, Elman Zeynalov və bloger Hüseyn Həsənov da baş verənlərə öz münasibətlərini bildiriblər. İndi ölkədə baş verənlər izah olunmaz ağrı gətirir. Mən vətənim Azərbaycanı çox sevirəm və ümid edirəm ki, yaxın vaxtlarda hər şey arxada qalacaq, sülh olacaq. Şəhid olan əsgər və zabitlərin ailələrinə başsağlığı verirəm deyən Hüseyn Həsənovun paylaşımına minlərlə reaksiya gəlib. Nərmin Aydınqızı, Baku TV.